Deyirsən ki, mən məhdudiyyətlə dolu həyatda yaşayıram. Bu həyatın məhdudiyyətlərini asanlaşdırmaq üçün din gəlib. Mənə qaydalar gətirib, bu əlavə yük deyil. Bu könüllü məhdudiyyətlərdir. Özün qəbul edirsən, bunları eləyəndə acı məhdudiyyətlər var da həyat sənə hazırlamışdı. Onların çoxunu yolundan çəkir. Din gəlib. Deyir, din gəlib əlavə mənim üçün namaz gətirib, ibadət gətirib, bu qədər vəzifə gətirib. Nəyə sevinim ki? Bu məhdudiyyətlərlə dolu dünyaya gətirib sənin üçün qaydalar tədbiq edib ki, bu qaydalar əməl eləyəndə məhdudiyyətləri yarırsan çoxunu. Başlayırsan o məhdudiyyətləri yarmağa. Onda deyir ki, aşəqəl ibadə və anəqaha. İnsan deyir, ibadətə aşıq olur və onu qoynuna alır, bağrına basır. Adam belə tərs təfəkkürə malik olanda dünyada başlayır keyf eləməyə, keyflə yaşayır, ahirətdə də bu keyf davam eləyir. Belə yaşayanda adam başa düşür ki, bu qaydaların hamısı özümə yaxşılıqdır. Qəribə bir şeydir Allah insan macərası. Adam danışdıqca danışır. Adam özünə yaxşılıq eləyir, eləyir. Allah axırda deyir ki, çox sağ ol, sənə mükafat verirəm. Düşün axı, niyə? Deyir, heç mən elə Allahım buna görə. Həl cəzaul ihsan illəl ihsan. Yaxşılığın əvəzi yaxşılıq deyilmi? İlahi, mən sənə nə yaxşılıq elədim? Bütün bu qaydalar mənim üçün idi. Elədim, nəticəsini də gördüm, xeyrini də gördüm. Əlavə cənnət də verir. Mən hələ başa düşürəm ki, Allah bizə cənnəti niyə verir? Neynədir ki? Neynədir ki? Nə ki qaydalar var, hamısı özümüz üçün idi. Elədik, nəticəsini də gördük. Ləzzətini də gördü. Hələ üstəlik, üstündə bir bonus olaraq cənnəti verir. Əlavə bir nemət olaraq.